Kamil Vəli Nərimanoğlu, vurğun baxışlarla, ixtisarla. Kəsin eyşi nuşi, gələnlər susun, yorğanı dumandan döşəyi yosun, bir yorğun pəri var, bir az uyusun, uyusun dağların maralı göy göl. Əhməd Cavad. Ucal gözlərinə inanmadı, yerindəcə donub qaldı. Bu nə gözəllikdi, bu nə möcüzə idi. O göy gölün şəkillərini çox-çox görmüşdü. Ən adlı sanlı rəssamların çəkdikləri lövhələrdə də, rəngli kino ekranlarında da, hətta konfet şokolad qutularının və rəngbərəng şüşələrin üstündə də. Bütün bu şəkillərin ən gözəlləri, hətta zərli çərçivələrə salınmış ən bəzəkli düzəklikləri də bu mənzərənin qarşısında, günəş qarşısında şam ışığı kimi görünürdü. Bu nə gözəllikdi. Belə gözəl mənzərəni ancaq ən böyük ustad, ana təbiət yarada bilərdi. Səhər şəfəqlərinin zərif, göyümtül bənövşəyi işığında dağların sərin nəfəsi gölün üzərindəki incə tül pərdəni ağır-ağır qaldırdıqca güzgü suların qoynunda başqa bir aləm canlanırdı. Ən gözəl nağıllarda, ən şirin rüyalarda canlanan əfsanələr aləmindən daha gözəl bir aləm. Gölün billur suları, pəmbə buludları, qızıl şəfəqləri, yaşıl təpələri, qarlı qızıl qayaları qoynuna alıb ağır-ağır ləngər vurduqca sədəf kimi min rəngə çalırdı. Yox, yox, indi ucalın gözləri qarşısındakı bu mənzərəni seyir etməyə nə rənglər, nə sözlər çatışar. Bu uçsuz-bucaqsız səmanın dərinliyini, bu dağ havasının ətirli sərinliyini, bu əlvan çiçəklərin, rəngbərəng kəpənəklərin sayrışmasını, bu xırdaca quşların civildisini, gölün qoynundakı göy qurşağına bənzər ala balıqları hansı boyalarla, hansı sözlərlə təsvir edə biləcəksən? Axı göy göl təkcə su, meşə, çəmən, çiçək, səma, sərin hava, göydə süzən quşlar, suda üzən ala balıqlar deyil. Bunlar hamısı birlikdə göy göldü. Göy göl bunların hamısı deməkdir. Ucal ilk dəfə gördüyü göy gölü belə vurğun baxışlarla seyr edə-edə düşünürdü. Axı o, rəssam olmaq istəyirdi. O, məktəbdə 7-ci sinifdə oxuya-oxuya rəssamlıq dərnəyinə gedirdi. İndi bura göy gölə də əslinə baxsan elə bu məqsədlə, həm pioner düşərgəsində istirahət etmək, həm də etüdlər çəkmək məqsədi ilə gəlmişdi. O, dərnəkdə yalnız şəkillər çəkmək, yalnız müəllimin göstərişlərini yerinə yetirməklə kifayətlənməyib, rəssamlığa dair kitablar oxuyur, əlavə çoxlu etüd çəkirdi. Ucal yaxşı bilirdi ki, təbiət gözəlliyi də insan gözəlliyi kimi yalnız zahiri deyil. İnsan gözəlliyi yalnız qara gözlərdən, alma yanaqlardan, qələm qaşlardan deyil, əsl daxili aləmdən, insanın ağlından, kəmalından, zəkasından, biliyindən ibarət olduğu kimi, təbiət gözəlliyi də onun sərvətlərindən, nimətlərindən ayrı ola bilməz. Ucal Bakıda Abşeronun sərt havasında boya başa çatmış, gah tuzlu, sərin, gah da qan donduran dəli xəzrinin yayda yandırıb yaxan, qışda qılınç kimi kəsən gilavarın ləzzətini dadmışdı. Bilgəhin, qalagahın yalçın qayalı sahilləri, Pirşağanın sədəf qumsal çimərlikləri də, hətta Bayılın, Qaradağın, Səngəçalın neft qoxuyan boz qayalıqları da onun nəzərində ayrı cür gözəllikləri idi. Göy göl məsələn, 7 gözəl baletindəki rəqqasələr kimi incə, zərif bir gözəlliyə malikdirsə, Abşeron da əlində silah, yalçın qaya başında sərhəd keşiyində duran cəsur əskəri, nəhəng dalğalara sinə gərib dəniz burğundan qara qızıl çıxaran mərd neftçini xatırladır.